Azərbaycan Milli Elmlər Akademiyasının ümumi yığıncağında Akademiyanın prezidenti vəzifəsinə seçkilər keçirilib. Akademiklər Yaqub Mahmudov, İsa Həbibbəyli, Urxan Ələkbərov, Nailə Vəlixanlı, Telman Əliyev, Adil Qəribov, Akademik Ramiz Mehdiyevin namizədliyini dəstəkləyiblər. Milli Elmlər Akademiyasının akademikləri və müxbir üzvlərinin iştirakı ilə keçirilən səsvermədə Ramiz Mehdiyev Elmlər Akademiyasının prezidenti seçilib. Akademiyanın tarixində ilk dəfədir ki, prezident humanitar ictimai elmlər sahəsindən seçilir. Bugün Azərbaycan Elmlər Akademiyası Azərbaycanın ictimai siyasi elmi həyatında çox mühüm rol oynayan bir təşkilatdır. Akademiya xeyli müddət çox görkəmli alim, Azərbaycan neft geologiyasının mən deyərdim ki, təməl sütunlarından sayılan Akif Əlizadə uğurla rəhbərlik edib, indi isə öz ərzəsi ilə xahiş edib, o həm də geologiya institutunun direktorudur və akademik Ramiz Mehdiyevin də namizədliyi irəli sürüldü. Hesab edirəm ki, bu çox düzgün namizəd idi. Ramiz Mehdiyevin seçilməsi Azərbaycanın elminin daha yaxşı təşkil olması üçün qlobal çağırışlar baxımından daha səmərə verəcəkdir. Mən hesab edirəm ki, Ramiz müəllim böyük təcrübə keçib, dövlət təcrübəsi var, elmin, təhsilin təşkilatçılarından biri olub vaxtıyla həm Sovetlər dövründə, son müstəqillik illərində isə Azərbaycan dövlətinin formalaşmasında, dövlət quruculuğunun formalaşmasında onun müstəsna xidmətləri var. Hesab edirəm ki, Ramiz Mehdiyev Azərbaycan dövlətçiliyi, Azərbaycan dövləti üçün, Azərbaycan cəmiyyəti üçün kifayət qədər tanınmış bir insandır. Ramiz müəllim həm dövlət xadimi, eyni zamanda elm xadimidir. Milli Elmlər Akademiyasının həqiqi üzvüdür və bu gün Ramiz müəllim kimi təcrübəli bir insanın Milli Elmlər Akademiyasına prezident təyin edilməsini çox düzgün addım kimi dəyərləndirirəm və Ramiz müəllim əsas verənlərin hamısına təşəkkür edirəm ki, Azərbaycanda elmin, innovativ inkişafın sürətlənməsinə Ramiz müəllim böyük fayda verəcək. Ramiz müəllimin təcrübəsi, Ramiz müəllimin elmi, Ramiz müəllimin dövlətçiliyi bizə imkan verəcək ki, biz Azərbaycan elmini dünya səviyyəsində daha yüksəklərə qaldıraq. Prezident İlham Əliyev Ramiz Mehdiyevin Azərbaycan Milli Elmlər Akademiyasının prezidenti vəzifəsinə təsdiq edilməsi haqqında sərəncam imzalayıb. Sərəncamla Azərbaycan Milli Elmlər Akademiyasının ümumi yığıncağında Azərbaycan Milli Elmlər Akademiyasının prezidenti seçilmiş Ramiz Ənvəroğlu Mehdiyev bu vəzifəyə təsdiq edilib. Xatırladaq ki, akademik Akif Əlizadə ərizə yazaraq Milli Elmlər Akademiyasının prezidenti vəzifəsindən istefa verib.